Lakme'den geldim. Lakme'ni sevirəm. Lakme gözəl mağazadır, sevirəm. Müdürlər də mehribandır, əməkdaşları da. Xüsusilə mən orada bütün əməkdaşlarını sevirəm. Yəni ki, bəylər də, xanımlar da, hamısı canımdır, cərimdir. Xüsusilə Rabilə xanımı, Jalə xanımı, Pərvin xanımı. Gedirsiz, belə öyle şirin dindirirlər ki, nəsə almasaz çıxmaq olmur da. Bir hamısı elə deyir, xüsusilə Ramilə xanım, Jalə xanım və Pərvin xanım. Superdilər. Buradan sağ olsun müdiriyyəti ki, belə gözəl əməkdaşları var. O da görə də Lakmeni sevirəm. Bir də görürsünüz, girsə mağazaya quru-quru. Amma burada yox. Adam elə qarşılıyor, elə qarşılıyor. Adam özünü öz evində hiss edir. Neyse, geldik unpacking etmeye. Ayhan burası kurtarmıştı. Bu. Brand'in adını unuttum. Fragrance World. Həmişə adı yadımdan çıxır. Fragrance World'dan. Lush Cherry'dan. Lush Cherry. Tom Ford'un. Tom Ford'un Lush Cherry'sinin. Bu muadilidir. Mən bu Lush Cherry'ni o qədər sevirəm. Deməli, əsli olmayıb, əslini Allah qismət eləsin. Burada salam yazıb tanış olmaq istəyənlər var, bütün üç səhifəmdə. Ondan sonra şirkdən filan atın mən canını açanda ya da bundan əslini alın gətirin. Yoxsa boş-boş nə salam yazmışsınız? Puy. Bu Lost Chain'i mən keçən ildən elə sevirəm. Narbeauty'dən gəlmişdi, onu bitirdim. Greenway'dən bitirdim. Bu Dilis'təndir. Bilmirəm, görünəcək buradan ya yox. Baxın. Baxın, bu qədəsini istifadə etmişəm. Vişnya şirinliyi var. Qurman ətirdir. Vişnya, yəni ki, albalı, badam, şirinlik var. Yəni, sevənlə. Qablaşması da eynidir. Böyle iynəcədir. İynədim, eynidir. Çıxma da burada, çıx da be. Burada Naxçıvana salamlar. Da be dedim. Şöyle. Bayaqlar bunu vurmuşam. Eynisidir. Süperdir. Süper. Bilmirəm 23 manatdır ya 24 manat yadımdan çıxdı. Desin 23 manatdır. Gedin Lakme'dan bunu alın. Bu arada bunun məndə ama başqa mağazadan almışdım. Orada da var. Intense Peach'i de var. Bu da Tom Ford'undu. Muadilidir. Bitti piçti de yanılmıramsa adı. Bu sayfaların birinde aslında o adlar ne mana verir var. YouTube'da da var. Həmin video. Bəli. Instagram'da da var. Harada ki büyük video etmək olurdu. TikTok'ta gördüm ki bir hanım ikisini karıştırır. Deyir ki bitti piçle bunu karıştıran da olur. Orada ne qəşəng oldu ikisi ya bir yerde. Bunu başka yerden almıştım düzünə qalsa. Ama var. Bunu da Lakme'den aldım. Necəli? Belə belə. Belə belə. Bunu da çörek diz üstünde olan Bahar Store'dan almıştım. Bahar Store'larda satılır Dilis. Deyəsən indi Olivia'da gəlib Dilislər. Bilmirəm. Deyəsən gəlibdir. Ama bu çox sərfəlidir. Gedirsiniz, alırsınız. Qalıcılığı möhtəşəmdir. Onun qalıcılığı möhtəşəmdir. Bu da elə olacaq. Cəmmədə da oxuyursunuz. Hara gedirsiniz? Lakme inşaatçılara. 24 manat olmasına bakmayın. Tam orijinaldı. Çünkü indi klokunu açtım. Klokunu açmamıştan qabaq göstermedim. Klokunun hara getdi o klok? Klokunun altındaydı. Bakın bu. Galagramı. Bir var klokun üstünden yapıştırsalardı. Her defa deyirəm göstereceğim. Her defa yadımdan çıxır. Galagramasını göstermek size. Bakın. Bunun da galagraması var. Bunun da var içinde. Orijinaldılar. Yəni orijinal ərəb ətirləridirlər. World Fragrance-dır. Belə Alhambra variantları da var. Doğrudan ikisini qatanda nə gözəl oldu. Neyse, gedirsiniz Alhambradan alırsınız. Məndən bu qədər. Mən 9 ayımdan dil açdığım üçün mən saatlarca danışa bilərəm. Maraqlı-maraqlı söhbətlər eləyə bilərəm. Mən çox söhbətçi bir insanım. Düzdür, canlı açanda söhbət eləmirəm. Çünki mənim izləyicilərim mənim üzümə baxır gedir. O da gül. Sizləri də sevirəm. Hər zaman ətirli olun.
güzel olun. Hayatınızda hoş ətirli olsun. Gələn görüşlərdik.